Qan bankının Şəki bölməsində 2015-ci ildə tədarük olunan qanın həcmi ötən illərə nisbətən azalıb. Buna səbəb kimi mütəxəssislər bildirirlər ki, ehtiyac olduqda qan tədarük olunur və lazımi şöbələrə, eləcə də xəstələrə vurulur. Bundan əlavə keçən il keçirilən aksiyalarda 600 litrə yaxın qan tədarük olunub. 2015-ci il ərzində biz 600 litrə yaxın belə aksiyalardan qan istehsal eləmişik və alınmış qanların 400 litrə yaxını birbaşa talasemiya xəstəliyindən əziyyət çəkən uşaqlara transfüziya olunubdur. Bundan əlavə qanlar viruslara qarşı yoxlanılır, yoxlanıldıqdan sonra eritrosit kütləsində plazmaya ayrılır və ehtiyat halında bölmədə müvafiq şəraitdə saxlanılır. Talasemiyalı və hemofiliyalı xəstələrdən başqa hər hansı əməliyyat zamanı qana ehtiyacı olan və yaxud da travmalarda ehtiyacı olan xəstələrə həmin qanlardan istifadə olunur. Ümumiyyətlə isə hər il bütün rayonlarda yerləşən idarə və müəssisələrdə könüllü qan vermə aksiyaları təşkil olunur. Həmin aksiyaların keçirilməsində əsas məqsəd talasemiya və hemofiliya kimi irsi qan xəstəliklərindən əziyyət çəkən uşaqlara yardım etməkdir. Və belə aksiyalar Şəkidə, eləcə də Mərkəzi Qan Bankının ərazisinə daxil olan Şəki, Qax, Akatala, Balakən, Qəbələ, Oğuz, İsmayıllı rayonlarında mütəmadi olaraq həyata keçirilir. Bundan əlavə qan vermək istəyən hər bir şəxs istənilən vaxt Qan Bankının Şəki bölməsinə gəlməklə qan verə bilər. İlk növbədə müraciət edir donor, yoxlanılır, onun təzyiqi, hemoqlobini, bunlar yoxlandıqdan sonra ki, onun əvvəl keçirdiyi xəstəliklər haqqında ondan anamnez toplanılır və bütün bu nəticələrin sonunda həmin insanın qan vermək üçün yararlı olması, olub-olması aydınlaşdırıldıqdan sonra qan verə bilər. Yəni belə sağlamlığı yoxlandıqdan sonra qan götürülür. Qeyd edək ki, qan verərkən qan axını təzələnir, immunitet möhkəmlənir. Siz hər dəfə qan verərkən təkcə insanlara kömək etmirsiniz, həm də öz orqanizminizi təzələmiş olursunuz.